hayır olsun. Ay ne güzel başlangıcıydı bu belə. İgidlər, Azərbaycanın gələcəkləri. Hoş geldiniz. Maşallah, əllərinizi sala bilərsiniz aşağı uşaqlar. Hə, fərq et. Alqışda, alqışlamaq lazımdır, yox? Bütün balalarımızı alqışlamaq lazımdır. Eşq olsun sizə. Bakı ritim qrupu əziyyətlə, deyir, səbirlə bu uşaqları böyüdüb boya başa çatdıran, sözün əsl mənasında rəqqas etməyi bacaran Rəhman, sənə təşəkkür edirəm, minnətdaram. Onsa adət ənənədir də bizdə. Gəl. Hə, gəl. Bu boyda əziyyət çəkirsən, məncə görünməlidir. Eşq olsun hər birinizə. Son üstündən mikrofon götür, mənə əziyyət vermə, ora qədər gedib gəlməyim. Xoş gəldin. Təşəkkür edirəm. Belə günlərdə, özəl tədbirlərdə, elimizin, obamızın doğrudan da şanlı hərflərlə yazılan günlərdə doğrudan bizim sizə ehtiyacımız olur. Çünki o əhval ruhiyyəni bizə siz gətirirsiniz. İstər geyiminizlə, keçiminizlə. Və əlbəttə ki, bilirsiniz ki, bu ərəfələrdə də biz sənətkarlarımız artıq Şuşaya yola düşdülər. Xarı Bülbül festivalı var. Qələbəmizi, zəfərimizin hər anını doya-doya yaşayırıq. Ona görə də eşq olsun hər birinizə ki, siz gələcəyimizsiniz, siz gələcəyin igidlərisiniz, qəhrəmanlarısınız. Və onları da yetişdirən Rəhman bəy, valideynlərdən sonra sizə təşəkkür edirik. Çox sağ olun, mən də tamaşaçıları salamlayıram. Dəvətiniz üçün bir daha təşəkkür edirəm və biz fəxr edirik ki, Ulu Öndər Heydər Əliyevin gəncləriyik. Bəli, elə Ulu Öndərimizin də gəncliklə bağlı, gənclərlə bağlı söylədiyi o fikirlər, açdığı bütün yollar halal xoşunuz olsun hər birinizin. Alqışlayıram bir daha mən sizi, uşaqlar. Bizim bir sarı oğlanımız var idi burada. Gəl görün bura. Yəni, bu uşaq obrazdır. Obraz. Bir baxın onun simasına. Maşallah, maşallah, maşallah. Saçların da bu rəhdədir. Baxın. Ay Allah! Çox şirindir. Çox fərqlidir. Çox yaraşıqlısan, bilirsən də. Yolun açıq olsun. Səsə bax, sağ olun. Eşq olsun hər birinizə. Rəhman bəy, minnətdaram sizə, Rəhman müəllim. Görüşəcək inşallah yenə. Təşəkkür edirəm sizə, uşaqlar. Elə qəşəm, elə gentleman kimi də yola salıram sizi. Təşəkkür edirəm. Sabahınız xeyirli, uğurlu olsun. Onlarla bərabər düzdür, bizimkilər də burada rəqs etdilər, doyunca. Bəli, səhər də rəqs edirdi, sevda da rəqs edirdi. Məsumə Musa yallı getmək istəyirdi. Sadəcə olaraq səhər-səhər lazım deyil. Məsələn, biz yallını axşam gedirik yorğunluqdan sonra. Təşəkkür edirəm hər birinizə. Hoş gəldiniz. Necəsiniz? Sağ olun, necəsiniz? Sağ olun, yaxşı olun. Həmişə olduğu üçün gözə görsəniz. Səhər-səhər çalışırıq. O, bizi gözəl görsədən əhval ruhiyyədir ki, belə günlərdə də səhər-səhər onsuz da əhval ruhiyyəli oluruq. Yenə yığıb tökmüsünüz buraları ustam, Abdullaşev. Rəngarəng yeməklər düzdür, soslarımızı. Həmişə olduğu kimi, hamısı bizə məxsusdur. Hamısını özünə hazırsın. Yenə mənə gətirib, bu da detoks. Bu detoksdur, sizin üçün düzəldilibdir. Ay, o türklərin bir sözü var, şımartıyorsunuz beni. Bəli, baxın, bugün başına yağı yaşılam. Burada nə var, bunun tərkibində nə var? Dünən içdim ha, o darçın, alma, sirkə. Həzm rahatlaşdırır. Çox gözəldir, çox gözəldir. Amma bu əsl detoks suyudur. Detoksdur. İspanaq, turşənç, xiyar, kərəviz, limon suyu, alma. Ən sevdiklərim. Bilirsiniz ki, kərəviz və göy-göyərti sevdik. Bu nədir? Matza. Matza bal. Matza bal. Çikolata bal, bol proteinli. Allahım, bunlar mənə gətirmişsiniz, Diyan. Bunları görsənən yerə qoyacam ki, gözüm görsün, efir boyunca qidalanım burada məndə, gözünüzün önündə. Bunların hamısını biz gəlib sizin kafədə də yiyə bilirik. Bizdə hər bildiyimiz şiniyyatların bizdə başqa cür növlər var. Sinikəsdə, bağınçılar hamısı bizdə laktozsuz, şəkərsizdir. Bütün məhsullar, bütün şiniyyatlarımız hamısından var. Yəni qeyradi, fərqli, dekor dizaynı hamısından var. Gəlin bir daha elan eləyək də. Bütün bu dadı, ləzzəti, dadmaq istəyənlər həftə sonudur, hava qəşəyindir. Gəzə-gəzə Zeyvin küçəsindən bax, beləcə düşürsünüz üzə aşağıya, içəri-şəhərə girmədən. Girmədən də, Zeyvin küçəsi ilə düşürük aşağı. Düz soldadır. Düz solda? Bəli.
Hop, Baku, kafe. Hoppe, hoppe yazılır. Baku, hop deyilir yani. Hop, Baku, bugün gedərik. Hə, axşam tərəfi yürüyüş lazımdır bugün. Axşam da gedərik. Gedərik. Bu nədir? Bu chia toxumundan bir yoğurt. Hələ chia toxumunu gördüm, ona göz. Bu chia toxumu axır vaxtlar yəni həyatımıza elə girib ki. Bu xərçəyin rəqibidir. Nə danışırsınız? Üz baxımında da gözəldir. Hər bir. Həzmdə də gözəldir. Həzim. Qadınlar yəni bugün bundan çəki atırlar bildiyimiz. Biz bunu kokos qatığı ilə düzəldirik. Kokos qatığı? Elə bir süddən qatıq eləyirik. Süddən qatıq hazırlayırsınız. Kokosdan. Bu da yeni var. Cacık da kokosdandır, krevetkadır. Bunlar da göz pesto soslu. Ay ölürəm pesto sos üçün. Bizdə tam fərqlidir. Balqabaq tumundandır bizdə. Balqabaq tumundan. İlahi. Bugün gedəcəm, əziz xanımlar, bəylər. Həftə sonu gəzmək istəyənlər, bugün gedəcəm, sizin üçün çəkəcəm orada da. Kafədə nə var, nə yox, çəkəcəm yəni. Biz bugün nə edirik onda? Bugün isə bizim ən məşhur waffle, brokoli waffle yiyəcəm. Brokoli waffle? Waffle. Alt, deməli, şeyimiz, cacıqımız olacaq. Bu da kokos qatığından xiyar, nanə, sivici bir şeydir və bir də mücvər krevetkalı. Başlayın, düzü krevetka sevmirəm. Amma onun xəstələri var da bugün, yəni doğrudan heyranları var. Abdullah şef işə başlayır. Bugün may ayının 10-udur. Bugün Azərbaycan üçün bayramdır. Bugün Azərbaycanın üzünün güldüyü bir tarixdir. Bugün Azərbaycanın o müstəqiliyə doğru addım-addım irəllədiyi və bəlkə də onun bünövrəsinin qoyulduğu bir gündür. Bugün bütün Azərbaycanlılar bayram edir. Dünyanın hər bir nöqtəsində, hər bir yerində. Çünki müstəqilliyimiz əbədidir və bu müstəqilliyi də bizim tariximizə ulu öndərimiz yazdı. Nə qədər ki Azərbaycan var, nə qədər ki Azərbaycan xalqı var, nə qədər ki deyir o bu canda ruh var, ulu öndərimiz yaşayacaqdır və ömür boyu da bizim bütün uğurlarımızın başında, uğurlarımızın səbəbi məsələ Heydər Əliyevdir. Çox gözəl xatirələrimiz var. Yəni, o bayramları, o bayram əhval-ruhiyyəli günləri, onu görmək üçün içər şəhərə qaçan balaca bir uşaq olaraq, inanın ki, hələ də ruhumda, canımda, qanımda bizim ulu öndərimizin o ifadələri, o gülərüz siması var. Heç bir zaman da inanın ki, bu gözümüzün önündən getməyəcək. Tariximizin, Azərbaycan tarixinin dönüş nöqtəsi məhz onunla başlayır. Azərbaycanlıların üzünün güldüyü gün, an, saniyə məhz onunla başlayır. Məhz elə ulu öndərimizin sayəsində biz bugün dünyada tanınırıq. Onun sayəsində bugün təhsil alır gənclərimiz, idmanımız inkişaf edir. Onun sayəsində biz əmin addımlarla irəliləyirik və təbii ki, o siyasətin, o düzgün siyasətin davamçısı olaraq da elə özünün tərbiyə etdiyi, yetişdirdiyi bizim İlham Əliyevimiz var. Nə yaxşı ki, bugün Azərbaycanın üzü gülür, nə yaxşı ki, bugün Azərbaycanlılar sevinir və qəlbimizdə, ruhumuzda, könlümüzdə ulu öndərimiz var. Bugün biz onu ehtiramla, sevgiylə, hörmətlə yad edirik. Böyükdən kiçiyə hər kəsin qəlbində ulu öndərimiz Heydər Əliyevimiz var. Ay, xatirələr isə yəni doğrudan da çoxdur. Mən inanıram ki, sənət dünyası da, sənət insanlarının da onunla bağlı o qədər gözəl, xoş xatirələri var ki, adı belə hallananda üzümüz gülür, siması yadımıza düşəndə üzümüz gülür. Və bir daha qeyd edirəm ki, müstəqilliyimizdə, gənclərimizin gələcəyi də doğrudan da o əbədiyyətə qovuşan nə qədər xüsusiyyətlərimiz varsa, hər biri ulu öndərimizin adı ilə bağlıdır. Bugün də 10 maydır, yenə deyirəm, bütöv Azərbaycanlıların bayramıdır. Bugün Şamımızın bayramıdır. Bugün torpağımızın bayramıdır. Bugün dünyada yaşayan hər bir Azərbaycanlının bayramıdır. Çünki ulu öndərimizin xatirəsi hər zaman yaşayacaqdır, hər zaman var olacaqdır. Müstəqilliyimiz getdikcə, yəni bir ömür boyu. Bir daha qeyd eləmək istəyirəm ki, bugünə özəl qonaqlarımız da var. Bugün sözün əsl mənasında bayram əhval-ruhiyyəli bir veriliş olacaq. Bugün ARB televiziyasının da 10 yaşı tamam olur.
10 ildir ki ARB sizinlədir. Bir ARB-mizə də alqışlar gəlsin. Düzdür, mən son, səhv etmirəmsə, son 4 ildir də ARB-dəyəm. 4 il oldu, 4 ildir, yoxsa 5 ildir. Hə, 4 ildən çox da hesablamamışam sözünü açığı. 4-ü. Bəxtiyar, nə yaxşı bilirsən mənim gəlişimi. ARB televiziyası elə bir giriş etdi ki, televiziya məkanına. Bugün reytinglərdə də ən güclü telekanallardan biridir və bugün ARB televiziyası peşəkar jurnalistləri ilə, peşəkar insanlarla, televiziyaçılarla doludur. Bu da yenə qeyd edirəm ki, ARB-nin öz uğurudur. ARB Azərbaycanın hər bir nöqtəsindən, hər bir bölgəsindən, dünyanın da hər bir yerindən baxılır, izlənilir. O sevgilərinizə görə, o mesajlarınıza görə də təşəkkürümüzü bildiririk. ARB kollektivini başda rəhbərliyimiz olmaqla təbii ki, əməkdaşlıq edən, bizimlə çalışan, vuruşan, ən adi işimizdən belə hər kəsi ürəkdən təbrik edirəm. Və 10 ildir bu kanalda əziyyət çəkən, can qoyan hər kəsə də eşq olsun. Yolumuz uzundur, yolumuz uzun olsun. İnanın ki, aparıcılar kanalların demək olar ki, Azərbaycan telekanallarının bir çoxunda çalışmış, bir çoxunda zəhmət çəkmiş, əziyyət çəkmiş insanlardılar. Aparıcılar üçün harada rahatdırsa, harada xoşdursa, harada onların üzünə xoş baxılırsa, oradadılar. ARB televiziyası da elə rəhbərliyimizlə də bərabər çalışdığımız qədər, əlimizdən gəldiyi qədər həmişə dostluq münasibətini qoruyub saxlamağa çalışırıq. Çünki dostluq varsa sevgi var, dostluq varsa iş var və işə sevgi olan insanlara hörmət varsa, rəğbət varsa, orada da irəliləyiş var. Bir daha təbrik edirəm ARB-mizi. Neçə-neçə belə uzun illərə inşallah. Başlayırıq səhərimizə. Xəbərətərimiz başlayır. Bugün bayaq da dediyim kimi özəl qonaqlarımız var. Və çox xahiş edəcəm ki, daha çox musiqi eşidək, daha çox ifalara yer verək. Mən təşəkkürlərimi edim ki, qonaqlarımın heç birinin mahnısı, musiqisi yarada qalmasın əlbəttə ki, daha sonra onları bir-bir dəvət edəcəm. Beləliklə, mən yeni verilişimizə qatılan dəyərli sponsorumuza xoş gəlmişsiniz demək istəyirəm. Başlayırıq, başlayırıq, özünə nə başlayırıq? Qonaqlarımı yavaş-yavaş dəvət edirəm. Gözəl bir xanımla səhərə başlayırıq. Onun elə o gözəlliyi, onun abu havası, onun səhnədə duruşu bizə bəs edir ki, səhər-səhər könlümüz, ruhumuz açılsın, gözümüz gözəllik görsün, qulağımız isə keyfiyyətli musiqi eşitsin. Respublikamızın əməkdar artisti Nuriyə Hüseynova gəlir. Və belə özəl bir gündə bir daha sabahınız xeyirli uğurlu olsun. Nəfəsim kəsildi. Nə gözəl ifadır. Nuriyə xanım, xoş gəldiniz. Çox təşəkkür edirəm, sağ olun. Bizi seyr edən bütün tamaşaçıların sabahı xeyir olsun, günü uğurlu olsun və pozitiv, gözəl bir başlanıcıqla başladım. Mən oradan səni seyr edirdim. Allah hamımızın günümüzü xoş, güzəranımızı xoş eləsin. Amin, amin. Ulu öndərimizin də ən çox sevdiyi bir mahnı küçələrə siz səpmişəm. Çox fərqini dinlədim mən o mahnı. Təsadüf deyildi ki, mən bunu ifa elədim. Xalq musiqisini, gözəl bəstəkar əsərlərini Heydər Əliyev çox sevirdi. Ümumiyyətlə, musiqini sevirdi və musiqiçilərə də özəl bir münasibəti var idi. Yəni, yaxşı sənətkara dəyər verirdi, yaxşı sənətkarı qiymətləndirirdi. Gənc ifaçılara, mən elə özüm də onun, belə deyək, özünün bir layihəsi olan gənc ifaçıların xalq mahnıların, muğamların Respublika Baxış Müsabiqəsi 1980-ci ildə qalib olmuşam, təhsil almışam və bugün də sizin qarşınızdayam. Və elə ümumili liderimizin doğrudan da o sənət insanları ilə olan görüşləri, onun o pozitiv qarşılamağı hər kəsi və maraqlı da odur ki, bizim sənət nümayəndələri də həmişə bütün görüntülərdə görürük də, bilərək onu dinləyirlər. Çünki o qədər səmimi alabaya yaradırdı ki. Ümumiyyətlə, sənət insanları çox həssas olur. Sənət insanlarının bir dünyası var, çox həssas dünyadır. Çünki o həssaslıq, əlbəttə ki, ifada da bir uza verir özünü.
onlarla gerek onların xətrinə dəyməyəsən, onları incitməyəsən. Yəni o olmasa gözəl sənət yarana bilməz, gözəl ifa ola bilməz. Hətta mən sinifdə tələbələrlə dərs keçdiyim zamanda bəzən mənə deyirlər ki, niyə uşaqlara acıqlanmırsan? Mən acıqlansam onlar oxuya bilməz. Bizim dərsimiz nə ədəbiyyatdır, nə tarixdir, nə həndəsədir, nə coğrafiyadır. Bizim dərsimiz ruh halidir. Yəni çəkinməsinlər də. Əlbəttə ki, yəni o gözəl ifa istəyirsənsə, onunla xoş rəftar eləyəcəksən, ona gözəl sözlər deyəcəksən, hər gözəl ifasında ona bir sığal çəkəcəksən ki, bugün dünənkindən daha gözəl ifa eləyirsən. Yəni, bu həyat, bu dünya sevgi ilə yarandı. Sevgi ilə yarandı. Sevgi göstərmədiyin o yemək də gözəl bişməyəcək. Onun üçün də, elə deyilmi? Bəli, hər bir şey sevgidən başlayır. Günəş də yer kürəsinə öz şualarını, isti şualarını göndərməsə, yer kürəsində bir gözəllik bitməz, kainat məhv olar. O baxımdan da düşünürəm ki, hər şeyin dəyərini, qiymətini vermək lazımdır. Hər şey öz vaxtında dəyərini alanda daha gözəldir. Belə dediniz ki, sevgi ilə daha gözəldir. Ona görə də biz bugün ümumili liderimizi bu qədər böyük bir sevgi ilə anırıq, sevgi ilə yad edirik. Reklamlardan sonra yenə qonaqlarımız var, görüntülərimiz var. Sabahınız bir daha xeyirli uğurlu olsun. Xoş gəldiniz. Sağ olun. Davam edirik, danışacaq, təbii ki, hər bir mövzuya toxunacaq. Bugün bu sənətin ifaçıları buradadılar. Hansı ki, Nuriyyə xanım qədər xatirəsi, xoş o ab-havanı yaşanmış anları digər qonaqlarımız bilmirəm nə dərəcədə yaşayıblar. Amma təbii ki, centilmənsiniz siz, siz axı centilmənsiniz. Bəli. Gənc nəsildən də danışanda, gənc nəslin də elə nümayəndələri var ki, bugünkü gündə öz dəstxətlərini pozmadan, sevərək, bəyək Nuriyyə xanım da dediyi kimi, öz işini sevərək icra edirlər. Öz işlərinə hörmətlə yanaşırlar. Ona görə də bugün dəyər görürlər, sevgi görürlər. Bax, o bizim gənc, gözəl qızlarımızdan birini dəvət etmək istəyirəm. Səhərin bu vaxtında, belə özəl bir gündə rəvanəm bizimlədir. Sən də qəşəngsən. Sən də qəşəngsən, ona görə də bu gəfirimiz də qəşəngdir. Xoş gəldin. Xoş gününüzə gəlin, xoş gördük. Həqiqətən bugün çox özəl və gözəl gündür. Nuriyyə xanımı da salamlayıram. Sizi də biz izləyən tamaşaçılarda və ARB televiziyasının 10 yaşıdır. Bura gələndə bildim. Təbrik edirəm bütün kollektivi, bütün ARB kanalında işləyən hər bir kəsi. İnşallah hər zaman baxımlısınız, hər zaman baxımlı olasınız və tamaşaçılarımızı belə gözəl musiqili verilişlərinə sevindirəsiniz inşallah. Sən də həmişə gələsən. Mənim gözlərimizdə. Sadə, gözəl, təvazökar və bayaq da dediyim kimi, doğrudan da illərdir dəstixətini pozmadan, özlərində çalışan, işləyən belə tələbələr lazımdır, deyilmi bizə? Əlbəttə ki, mən istəyirəm ki, insanlar, hansı sahənin insanı olursansa ol, sonuçda hansı formada təqdim edirsənsə, sən elə olsan. Bəzən deyirlər ki, filan kəs dəyişdi, filan kəs çox dəyişdi, ya filan kəs belədir, filan kəs elədir. Amma yox, hər kəs özüdür. Hər kəs özünün içində olan özünü təqdim edir. Mən hiç dəyişməyə ehtiyacı yoxdur. Əlbəttə ki, rəvanənin hiç dəyişməyə ehtiyacı yoxdur, maşallah. Özü qəşəng göçək qızdır, səsi də gözəldir. Ağıllı, kəmallı, yəni. Sənət böyükdür. Təşəkkür edirəm Zümrüt xanım. Xüsusi bir təşəkkür isə belə gözəl sənətkarlarla məni bir verilişə çağırmışsınız. Bunu çox xüsusi təşəkkür edirəm, həqiqətən. Mən də çalışıram ki, sənətkarlarımızdan bəhrələnim, öyrənim və onların qoyduğu yolla gedim, onların adına layiq olum hər zaman. Təşəkkür edirəm. Sağ olun, çox sağ olun. Və elə gözəl iki xanımın da yanına bir bəy lazımdır ki, söhbətimiz də tutsun. Çünki görüntülərimiz də var, onlara da baxacaq, onların üzərində danışacaq. İllərdir, bayaq dediyim kimi, gərək yaxşı dost olmağı bacarasan ki, ətrafınla yaxşı dost olmağı bacarasan ki, sənin adın çəkiləndə üzlərində təbəssüm oyansın. Biz bunu hər dəfə qeyd edirik. Yəni, nə qədər böyük bir sənətkar olursansa ol,
Nuriyə xanım, yəni ki, təsdiqləyərsiniz. Əgər insani keyfiyyətlərin yoxdursa və sənin adın haradasa hallananda hamı çox agresiv düşünürsə və yaxud da sənin haqqında iki kəlmə, bir xoş söz söyləmirlərsə, məncə vallahi o sənətkarın heç sənətkarlığı da görünməz. Tək sənət aləminə şamil eləməyək. Ümumiyyətlə, insanlıq gözəl bir, insanlıq Allahın lütfüdür. Yəni, o ya var, ya da yoxdur. Hər kəsdə də, türklər demiş, hər kəsdə bulamazsın. İnsanlıq bir hədiyədir Allah tərəfindən insana bəxş elədiyi gözəl bir xarakterdir. Yəni, bu da hər kəsdə bunu tapmaq qeyri-mümkündür. Qapını döyür, bax, adını eşitib qapını döyür. Mənsum müəllimin o ifası kimi, durma qapı dalında, gözüm qaldı xalında. Ay, əməkdar artistimiz, Respublikamın əməkdar artisti. Elna Zeynalov da belə bir gündə bizim yanımızda. Xoş gəldin. Ay, qız məndən üz döndərmə. Amandır, ay qız məndən üz döndərmə, amandır. Həsrətindən hər zaman, həsrətindən hər zaman, gözüm qaldı bu yollarda Xalq bir çox xüsusiyyətlərlə tanınır, sayılır və dünya xalqları içərisində fərqlənir. Bu xüsusiyyətlərdən ən yüksəyi, ən böyüyü mədəniyyətdir. Bu sözlərin müəllifi Ulu Öndər Heydər Əliyev hakimiyyətdə olduğu bütün dövrlərdə mədəniyyətin inkişafını hər zaman diqqət mərkəzində saxlayıb. Azərbaycan mədəniyyətinin və incəsənətinin bugünkü səviyyəsinə yüksəlməsində ümumi lider Heydər Əliyevin misilsiz xidmətləri olub. 35 ildir ki, öz sənəti ilə Azərbaycan mədəniyyətinin inkişaf etdirilməsində görkəmli xidmətlər göstərib. Ulu Öndər mədəniyyət və incəsənət xadimlərinin yaradıcı axtarışlarına təkan verib. Mədəniyyət və incəsənət nümayəndələri daima onun diqqətini, qayğısını öz üzərində hiss eləyiblər. Ümumili lider yaradıcı adamların Azərbaycan incəsənətinə verdiyi bədii tövfələri bir zərgər dəqiqliyi ilə duyur və qiymətləndirirdi. Süleyman Rüstəm kim adam, Səməd Vurğun kim adam? Bunlar onunlarla yetişiblər. Azərbaycanın tarixi bunların tarixidir, bunların həyatıdır. Məhəmməd Füzulinin Leyli Məcnun poeması bu əfsanənin fəlsəfi şeir mənasını ən yüksək zirvələrə çatdırmışdır. Hər bir insanın qazana biləcəyi ən qiymətli xüsusiyyət həyatı tərk etdikdən sonra onu xatırlada biləcəyi əməlləridir. Ulu Öndərin mədəniyyət tariximizə saldığı izlər isə silinməz və əbədidir. Azərbaycan rəssamları dünya mədəniyyətinə böyük tövbələr veribdir. Bizim xalqımızın belə istedadı var və istedadlı Azərbaycan xalqının içərisindən belə gözəl talantlar çıxır. Ümumili lider Heydər Əliyev Azərbaycanın zəngin mədəniyyətini bütün dünyaya tanıtdı. Sevindirici haldır ki, Ulu Öndər özündən sonra Azərbaycanımızı çiçəkləndirən varis qoydu. Azərbaycan Respublikasının prezidenti Canab İlham Əliyev mədəniyyət və incəsənət xadimlərinə yüksək diqqət və qayğı ilə yanaşır. Yəni, keçid və o təzad doğrudan da möhtəşəm idi. Bir tarix bu qədər gözəl danışa bilər. Bir tarix bu qədər dəqiqliyi ilə anlatıla bilər. Yəni, o sonuncu o Azərbaycan kəlməsi və o alqışlar Şuşamızda və İlham Əliyev cənablarının o ayaq üstə o mükəmməlliyi ilə səsləndi. Yəni, ruhu şad olsun ümumili liderimizin də və mən inanıram ki, onun ruhu şaddır. Bugün
o yürüttüğü düzgün siyaset öz bəhrəsini verdi və bugünkü gündə də onun xalqı xoşbəxtdir, xalqı sülh içərisində yaşayır, xalqı firavandır və yenə də qeyd edir ki, bu yenə də onun yetişdirdiyi və təcrübələri ilə boya başa çatdırdığı və o düzgün siyasətin düzgün istiqamət verdiyi övladından bizə gəldi. Yəni, doğrudan çox gözəl duyğulardır. Deyir, o insan var ki, hər peşəni o qədər dəqiqliyi ilə bilir ki, müəllimindən tutmuş həkiminə qədər, musiqiçisindən tutmuş neftçisinə qədər. Hər bir peşəni bu qədər mənimsəmək, bu qədər öyrənmək və hər bir peşəyə də yol açmaq hər iqidin işi deyil təbii, yəni. Düzdür mü, Nuriyyə xanım? Əlbəttə ki, bunun üçün qeyri-adi bir insanlar hər əsrdə ya bir olur, ya iki olur, yəni onlar lider olaraq gəlir, idarə etmək üçün gəlir, yəni Allah Taala onlara qeyri-adi bir istedad verir, yəni hər tərəflə. Təbii ki, özlərində çalışmaq, oxumaq, təhsil, dünya görüş və o dünya görüşdən ən çox irəli gələn və belə deyək, xüsusiyyətlər var. Doğuşdan gələn xüsusiyyətlər var, sonradan da formalaşan çox şeylər var, belə deyək. Amma Heydər Əliyevin böyüklüyü ondaydı ki, o hər tərəfli idi. Mən bunu həmişə söyləmişəm, yenə də söylürəm. Tək Azərbaycanı idarə edə biləcək bir gücün, qüvvənin sahibi deyildi. Heydər Əliyev bütün dünyanı idarə edə biləcək bir siyasətçi idi. Böyük siyasətçi idi və əlbəttə ki, mənsub olduğu Azərbaycan doğulduğu, boya başa çatdığı Azərbaycan və onun milli mənəvi dəyərləri, onun zəngin musiqi mədəniyyəti, keçmişi, bugünü, gələcəyi və hər zamanda onun diqqət mərkəzində olub, onun inkişafı üçün də əlindən gələni edib və biz musiqidən danışdıq, musiqiçilərə olan münasibətindən danışdıq. O musiqiçilərin, böyük sənətin sahiblərini çox gözəl bilirdi. Böyük sənətə xidmət edən insanları da bilirdi, onlarla tez-tez görüşürdü, onlara tövsiyələrini verirdi. Hətta bəzən musiqiçilər arasında küsürlər olurdu, onları barışdırırdı. Mən Niyazinin bir gecəsində onun bir çıxışını dinləmişdim. Orada deyirdi ki, musiqiçilərin hamısını belə bir yığıb hamısını yenə oturub söhbət əsnasında deyib ki, bəs mahnı janrı, bu qədər mahnılar yazırsınız, hamısı gözəldir, amma biraz böyük həcimli, böyük əsərlər yaradın, böyük əsərlər yazın. Ondan sonra, demək, Niyazinin Rast Simfonik Muğam belə deyək, əsəri yarandı, Fikrət Əmirovun Şur Simfonik Muğam əsəri yarandı və mən, məsəl üçün, Rast Simfonik Muğamını dinləyəndə mən düşünürəm ki, o Azərbaycan rast muğam janrında, məqamında yazılıb, amma onun şöbələrini, keçidlərini, simfonik bir belə deyək, yanaşması tək Azərbaycan üçün deyil, bütün bəşəriyyəti tərənnüm edən, bəşəriyyətin həyatın gözəlliyini, eybəcərliklərini, belə deyək, nəyi varsa, bu həyatda biz nə ilə qarşılaşırıqsa, nəyi görürsə, onların hamısını musiqinin dili ilə, toplum olaraq musiqinin dili ilə tərənnüm etmək, bu elə-belə iş deyil. Burada böyük, böyük insan, böyük dünya görüş, böyük bir mədəniyyətin sahibi gərək olasan. Məhz Niyazinin yazmış olduğu, Fikrət Əmirovun yazmış olduğu o əsərləri Heydər Əliyev tək dinləyirdi. Və o əsərin nə olduğunu o qədər gözəl idrak edirdi ki, o. O yüzdən də mənim bir lent izləmişdim. Orada, indiki Heydər Əliyev sarayında tək oturub, simfonik orkestr ifa edir o əsəri və o onu dinləyir. Yəni, yəni hər bir zövq alır. Əlbəttə ki, musiqi ruhun qidasıdır. Musiqi insanı təlatümə gətirir. Musiqi insanın əhval ruhiyyəsinə o qədər gözəl bir əhval qatır ki, bəzən həkimin dərmanı belə onu edə bilmir. Bu baxımdan da böyük insanlar hər zaman gözəl və böyük musiqilər dinləyir.
belə deyək. Və elə musiqi dinləyən insanda əslində bir o siması da başqa cür olmalıdır da, daxili aləmi də başqa cür olmalıdır. Necə ki, siyasətdə ümumili liderimiz çox zəhimli bir insan olub. Yəni, hətta ondan çəkinənlər, qorxanlar, yəni siyasətdə öz zəhmini bütün dünyaya göstərməyə bacarıb. Amma söhbət o musiqiyə və o məşhurlarla bir araya gələndə oxuyur, oynuyur, ürəyindən keçəni söylüyür və o gülüşü, yəni doğrudan da möhtəşəmdir. O da bir böyüklükdür. Məsələn, kimlə necə rəftar etmək lazımdır, onu çox gözəl bilirdi. Və musiqiçilərin işi sənətdir. İnsanlara xoş əhval ruhiyə bəxş eləməkdir. Yəni, o sənətin sahibləri bir başqadır, bir başqa aləmdir. Onlarla onun rəftarı elə idi. Yəni, siyasətçilərdən də yəqin ki, elə o cür rəftar eləmək lazımmış ki, elə eləymiş. Bəli, elə lazımmış onlara. Elnur Zeynalov. Necə gedir işlər? Şükür, yaxşıdır. Yaxşısınızmı? Yəni, salamlayıram mən də hər kəsi. İki xanımın yanında düzdür, bəyləri susur, amma bu qədər susqun olmayın. Üç. Üç xanımın yanında gərək danışmayacaq. Məni çox iki xanımla gedirsəm. Ya, hər şey yaxşıdır. Çox sağ olun dəvət üçün, minnətdaram. Və Nuriyyə xanımla eyni efiri bölüşmək həqiqətən çox xoşdur, gözəldir və mənim tərəf müqabiləm səhnəmizin ən gəncli illərindən Rəvanə xanımla da həmçinin çox xoşdur və bugün biz özəl gündə dəvət olunmuşuq, buna ona görə xüsusi təşəkkürümü bildirirəm sizə və ARB televiziyasında 10 illik yubileydir, təbrik edirəm sizdə hər bir kəs. Bugün çox hadisələr baş verir ümumiyyətlə. Bugün çox hadisələr baş verir. Elnur Zeynalovun da ailəsində dünyaya göz açanların sayı da çoxdur. Mən ailəmin əllərindən öpürəm əvvəla. Çox sağ olun, təşəkkürümü bildirəm. Bugün mən atamın da, anamın da ad günüdür və xalamın da ad günüdür, Mahzər xalamın ad günüdür. Təbrik edirəm. Təbrik edirəm, olmuşsunuz. Allah özünə mi versin? Atama da, anama da, xalama da. Ümumiyyətlə, bugün ad günü olanların hər bir kəsi ürəkdən təbrik edirəm. Sağ olun. Ay, nə gözəl bir gündür. Təbrik edirəm. Atanızın əllərindən öpürük. Allah can sağlığı versin deyirik. Allah qorusun, əlbəttə. Başınızdan əsgə olun. Amin. Allah bizim Şam qrupunu da qorusun. Allah Arif müəllimi də qorusun. Hani onlar əriyib, yoxdur. Bugün məni tək qoydular burada efir başlayanlar. Hə, demə, daha tərifləməyəcəm. Dünən tərif etdim. Kişi buyun gecikdi deyəsin, səhər vaxtında oyana bilmədi. Hə, Arif müəllim, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz, səfalar gətirmişsiniz. Xayiş edirəm, mənim bu səhnəmi boş qoymayasınız. Anar, xoş gəldin. Xəyal, xoş gəldin, xoş gəldin. Onlar gəldilərsə, deməli, birazdan mən canlı-canlı, çox kiçik də olsa, səhərin bu vaxtında ifa istəyəcəm qonaqlarımızdan. Çünki tamaşaçıların ən çox bizə söylədiyi söz odur. Səhər tezdən oyanıb musiqiyə qulaq asırıq sizin efirdə. Söz-söhbətsiz, səs-küysüz, qalma-qaldan uzaq çox gözəl bir efir təqdim edir izləyicilərimizə. Amma bir ifa var ki, o ifa həyatımızın mərkəzindədir. Sil başlanın Azərbaycanda heç kim oxumaz. Sil başdan başlamaq lazımdır. Təşəkkür edirəm sizə, minnətdaram. Ürəyinizə sağlıq, səsinizə sağlıq. Sağ olun. Səhnəmizin bugünkü gündən ən gənc leylisi bizim rəvanəmiz. Məcnuna məcnun nə qədər yaraşıb deyə bilmərəm, amma leyli leyliyə çox yaraşır doğrudan da. Məcnunu məcnun edirlər, ona görədir bu. Mən çox xahiş edirəm ki, tamaşaçılarımızın bu anda istəyini qırmayaq. Rəvanə və Elnur Zeynalovdan canlı-canlı ifalar istəyirəm. Ekspromt, məşqsiz, filansız, Anar da buradadır, Xəyal da buradadır. Yəni, konflikt qalacaq oğlum. Səhnəmiz sizi gözləyir. Və yeri gəlmişkən də Leyli Məcnunu da Xəbərətərdə biz yayınlamışdıq, getdik onların Leyli və Məcnun obrazında da çəkdik, sizə təqdim etdik. Davam edirmi Leyli Məcnun, Rəvanə? Ayın içəsində olacaq inşallah. Gələn ay. Gələn ay afişalara onda nəzər yetirərik Leyli Məcnunumuz üçün.
Necədir mahnı ilə aranız? Abdullah Şef. Qəşək. Görürsünüz, hər səhər sizə enerji veririk bizə. Siz bizə verirsiniz enerjini, biz də sizə. Kipriklərin ayaqda qaşın kəmandı, qaşın kəmandı. Kipriklərin qaşın kamandır, qaşın kamandır. Ay qız məndən üstəndə amandır, gözəl məndən üstəndə amandır. Sağlıq, səsinizə sağlıq. Ürəniz, siz davam edə bilərsiniz yəni. Oturaq. Hətta duetlə də davam edə bilərsiniz. Bir-birinə yaraşan duet ortaqları çox azdır. Bugün doğrudan da duet oxumaq belə o dostluğun çox gözəl bir nümunəsidir. Və ümumili liderimizin ən çox sevdiyi mahnılardan biri Alagözü sər-sər canlı-canlı ifa etdik sizin üçün. Anar, xəyal, bu hissədə gecikmişsiniz düzdür, cəzalısınız. Amma hə, cəzalı olsanız da sizi də duymaq istəyirəm. Küçələrə susamışam, küçələrə susamışam. Yar gələndə toz olmasın, yar gələndə toz olmasın. İlə gəlsin, ilə gitsin. İlə gəlsin, ilə gitsin. Aralıqda söz olmasın, aralıqda söz olmasın. Simavara ot salmışam, simavara ot salmışam.
salmışam İstekana qan salmışam İstekana qan salmışam Yarım gedib tək qalmışam Yarım gedib tək qalmışam Nə şirindir yarın canı Nə əzizdir yarın canı Həftənin bazar günü sözbaz var. Baxın, mütləq həftəlik şov gündəmindən xəbərdar olun. 10 mayınız çox mübarək olsun. Təbrik edirəm. Bütün azərbaycanlılarımızı təbrik edirəm bu özəl gün münasibəti ilə və bir daha qeyd edirəm ki, ümumilli liderimizi böyük sevgi ilə, hörmətlə, ehtiramla anırıq. Bugün sənətkarımız bizimlə bərabər idi, Nuriyə xanım Hüseynova. Minnətdaram sizə də özəl günlərdə həmişə olduğu kimi çalışıb hər yerə çatdırırsınız. Buna görə xüsusi təşəkkürlər. Rəvanə Əmiraslanlı, gözəlim. Təşəkkür edirəm, var olasın. Çox sağ olun ki, bu özəl və gözəl gündə sizlə görüşməyimizə və tamaşaçılarımızla görüşməyimizə vəsilə oldunuz. Təşəkkür edirəm. Təşəkkürlər, Elnur Zeynalov. Bəli. Minnətdaram sizə də gəldiyiniz üçün. Təşəkkür edirəm, var olun. İnşallah tezilə yenə görüşəcəyik. İnşallah. Konsert istəyirəm sizdən səhər-səhər. Tamam mı? Və elə duetlə də bitiririk. Həftənin bazar ertəsi görüşəcəyik. Hələlik.